Bugün Azərbaycan Xalq Hərəkatı 28 may metrosu ərazisində etiraz aksiyası keçirib. Etiraz aksiyasının qarşısı polis tərəfindən alınıb. Aksiya zamanı saxlanılanlar var. Onlardan biri də sabiq müdafiə naziri Rəhim Qaziyevdir. Polis media nümayəndələrinin peşə fəaliyyətinə də mane olub. Belə ki, jurnalistlər ərazidən məcburi şəkildə uzaqlaşdırılıb. Sərvan Kərimov. Sərvan Kərimov. Niyə qaraçılıq göstərdin? Bir dəqiqə, qarını niyə vurdun? Gəncəsən sən. Qarabağ kimi nə istəyirsiniz? Hakimiyyətdən. Necə olur qarabağ kimi istəyirsiniz? Necə Polisin qanuna tabi ol, vətəndaş. İctimai sərhədi pozmuyor. İctimai sərhədi niyə pozursunuz, vətəndaş? Yolda gələrək. Tanınmış iş adamı Palmali Şirkətlər Qrupunun rəhbəri Mübariz Məsimov hüquq müdafiəçisi Oqtay Gülalıyevin ailəsinə maddi yardım göstərməyə hazır olduğunu bildirib. Oktyabrın 29-da avtomobili vurması nəticəsində Oqtay Gülalıyev ağır kəllə beyin travması alıb, beyninə qan sızıb, ağır cərrahiyyə əməliyyatından sonra o komadadır. Mən şəxsən Oqtay bəyi tanımıram, amma son günlər mənə gələn mesajlardan sonra vəziyyətlə maraqlandım. İnsanlar durmadan mənə mesajlar və videolar göndərdilər, ona yardım etməyimi istəyirlər. Mübariz Məsimov Facebook səhifəsində belə yazıb. O qeyd edib ki, ağır duruma düşmüş insanın siyasi baxışları əhəmiyyət daşımır. Önəmli odur ki, sən bu ölkənin vətəndaşsan, vətəndaşlara sahib çıxmaq lazımdır ki, köməyi kənarda axtarmasınlar. O ölkədə sığorta sisteminin olmaması ilə bağlı təəccübünü ifadə edib, heç olmasa vətəndaşın sosial müdafiəsi təmin olunardı. Mübariz Məsimovun sözlərinə görə Oqtay Gülalıyevin ailəsi ilə əlaqə yaradacaq və nəyə ehtiyacları olduqları ilə maraqlanacaq.
Noyabrın 2-sində hava şəraitinin kəskinləşməsi ilə əlaqədar SOCAR təhlükəsizlik tədbirlərini maksimum dərəcədə gücləndirib. SOCAR-dan verilən məlumata görə hazırda 150-yə yaxın əməkdaş sahilə çıxarılıb. Bəzi sahələrdən işçilərin təxliyəsi davam edir və yaxın zamanda tamamlanacaq. Hava şəraitinin kəskin pisləşməsi ilə bağlı açıq hava şəraitində işlər məhdudlaşdırılıb, qurğular təhlükəsiz vəziyyətə gətirilib. Mümkün fövqəladə vəziyyətlə əlaqədar digər təşkilat və qurumlarla mütəmadi əlaqələr saxlanılır, vəziyyət daimi nəzarət altındadır. Noyabrın 1-də ABŞ-ın Azərbaycandakı səfiri Lilitzenberger Xarici İşlər Nazirliyinə çağırılıb. Dağlıq Qarabağ separatçılarının nümayəndəsi Masis Mariyanın Vaşinqtona səfəri ilə bağlı ona etiraz notası təqdim edilib. Bu barədə Xarici İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Notada deyilir ki, ABŞ hakimiyyətinin separatçılara viza verməsi Qarabağ münaqişəsinin nizamlanması prosesinə zərbə vurur və belə səfərlər ATƏT-in Minsk qrupunun həmsədri kimi ABŞ-ın öhdəliklərinə həmçinin beynəlxalq hüquqa ziddir. Amerika tərəfinin diqqətinə çatdırılıb ki, ABŞ münaqişənin həllinə mənfi təsir edəcək istənilən addımdan çəkinməlidir. Öz növbəsində səfir Lichtenberger deyib ki, Konqresin bəzi üzvləri Vaşinqtonda Dağlıq Qarabağdan olan qonaqları qəbul ediblər. O qeyd edib ki, ABŞ Dağlıq Qarabağdakı rejimi tanımır. Xarici İşlər Nazirliyinin məlumatında belə deyilir. Bugün Bakı Apellyasiya Məhkəməsində Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Tofiq Yaqublunun verdiyi apellyasiya şikayətinə baxılıb. Tofiq Yaqublu Milli Şuranın 19 oktyabr aksiyası zamanı saxlanılıb. Nəsim rayon məhkəməsi ona inzibati xətalar məcəlləsinin 513 və 513.1-ci maddəsi üzrə 30 gün həbs cəzası kəsib. Apellyasiya məhkəməsi ilkin instansiyanın qərarını qüvvədə saxlayıb. Siz də məhkəmədə iştirak edirsiniz. Hakim qanunu qüvvədə təsadəfi təmin eləmədi və Tofiqyalın yenidən həbsdə saxladı. Sadəcə son məhkəmə bitəndən sonra ata ilə görüşmək istədim, ona icazə vermədilər. Mən onsuz da onu həbsxanada şu arxasında görəm və 5 dəqiqə görəm. Mənim heç olmasa burada bir şansım olurdu ki, onu bir canlı görüm və ona toxuna bilim. Ona imkan vermirlər və adamla görüşmək bu qədər əngəlli olmamalıdır. Cinayətkar deyil, qatil deyil, canlı deyil, terrorist deyil. Bu nə münasibətdir? Zatən inzibati həbs olunanı saxlama təşkilatı rəisi öz kafasına görə hərəkət edir, o müəyyənləşdirir. Ailədə kim görüşəcək, kim görüşməyəcək, kimə icazə veriləcək, hər şey limitli. Ona zaten anlamıram. Burada da bu münasibət, bu nə münasibət? Başa düşürək, o zaten tutmuşsunuz, bilirik nəyə görə tutmuşsunuz, amma bu qədər də olmaz. Bari heç olmasa müəyyən şeylərdə güzəştə gedin ki, gələcəkdə biz də sizə nəyəsə güzəştə gedə bilək. Bu qədər. Tofiq Yaqublunun qızı Nigar Həzi məhkəmə prosesinin sonunda xoşa gəlməz hadisə baş verdiyini bildirib. Belə ki, o atası ilə görüşmək istəyərkən ona ciddi cəhdlə mane olublar. Nigar görüşmək istəyirdi, qoymurdular. Nə hansı əsasına? Məndən onu onlardan soruşur, nə əsasına? Sizə zəhəl. Həbs olunanın saxlama təcrübəsi rəisinin məntiqinlə fikirləşəndə o kimdir ki, mənə o müəyyənləşdirir ailədən kim görüşməlidir, kim görüşməməlidir. Mənim günahımdır, mənim ailəmdən 2 nəfər orada həbsxanadadır. Bu dəfə görüşmüsən, olmaz keç obisi dəfə gələrsən. Onlarla da sonra ayrıca danışacaq biz bu məsələni. Elə bildin, nə köküldü? Linebet, dünya üzrə ən yaxşı idman mərci oyunları ətrafında yaradılmış yeni onlayn bookmakerdir. Yüksək koeffisientlər, vaxtı-vaxtında ödənişlər, səxavətli bonuslar və bir çox şeylər sizi Linebetdə gözləyir. Velosipet yarışlarından qaydasız döyüşlərə, futboldan xokkeyə kimi özünə idman həqiqi bilgisi sayırsansa, bunu Linebetdə sübut et. Qeydiyyatdan keçmək üçün videonun şərh bölməsində olan linkə tıklayın və qazanmağa bugündən başlayın. İlk depozitli oyunçu 100 avroya qədər 100% bonus əldə edir.